Orxan Əsgərovun cənazəsi dünən axşam saatlarında Təzəpir məscidinə gətirilmişdi və artıq cənazənin evə yola salınması istiqamətində son işlər tamamlandı və hazırda hərbi polisin Fəxri Qaravulun müşahidi ilə şəhid adına layiq şəkildə öz evinə, Yasamal rayonunda yerləşən evinə yola salınır. Vida mərasimində dövlət və hökumət rəsmiləri, ictimaiyyət nümayəndələri iştirak edib. Şəhidin cənazəsi 2-ci Şəhidlər xiyabanında yayılım atəş altında torpağa tapşırılıb. Hər halda bu bizim dövlətimizə qarşı olan bir qəsddir. Bunu heç vaxtı Azərbaycan xalqı heç vaxtı unutmayacaq. Biz bunu qətiyyətlə pisləyirik. Azərbaycanın dini, camiyəsi bunu qətiyyətlə pisləyir. Bundan bağlı bəyanatlar vardır. Və dini komitə olaraq biz də bu hərəkəti, bu terror aktını lənətləyirik, pisləyirik. Biz İrandan şəhid aldıq. Hansı ki, ölünü qardaş hesab edirdi, qardaş dedi. Bilindi, bilir ki, İran bizim qardaşımız deyil. Bunlar Ermənistanın qardaşıdır. Ona görə də bu məsələ necə ki, prezident İlham Əliyev cənabları tələb elədi ki, bu terror aktıdır. Biz də deyirik, terror aktıdır və bu baxılmalıdır, incələnməlidir və bütün dünya həqiqətin nə olduğunu bilməlidir. Vətənimizə göz dikən, ölkəmizə zərər verməyə çalışan hər kəs, hər dövlət, hər qurumu qarşı Azərbaycan xalqı milli birlik və bərabərlik içərisində birləşəcəkdir. Yanvarın 27-sində Azərbaycanın İrandakı səfirliyinə qarşı xain terror hücumu törədilib. Hücumun qarşısının alınması zamanı səfirliyin mühafizə xidmətinin rəisi Orxan Əsgərov həlak olub, 2 nəfər isə yaralanıb. İkinci Fəxri və Şəhidlər xiyabanı bugün növbəti dəfə izdihama, qələbəliyə şahidlik edir. Bu dəfəki izdihamın səbəbi İran terror aktı nəticəsində həlak olan Orxan Əsgərovun son mənzilə yola salınması ilə bağlıdır. Onunla vida mərasiminə dövlət rəsmiləri, hökumət nümayəndələri, qeyri-hökumət təşkilatının nümayəndələri, media mənsubları, sadə Azərbaycan vətəndaşları, bundan əlavə səfirliklərin nümayəndələri və bir çox ziyalılar, Milli Məclisin deputatları gəlmişdi və bu bir daha Azərbaycandan dünyaya birlik mesajı verdi.